daxil olmuş miniatür sənətindən nar və nar bayramı, nar festivalı və mədəniyyəti incəsənətdə hansı yerdədir? Bax, bu ilə bağlı xalq rəssamı Arif Hüseynov bugün bizimlə bərabərdir. Dəyərli sənətkarımızı dəvət etdik və bizim sənətkarlarımızın fikirlərinə hər zaman böyük diqqətimiz olmalıdır və o sənətkarımızı da hal-hazırda bizimlə bərabərdir. Arif Əliyev, sabahınız xeyir olsun. Xoş gördük sizi, salamlayırıq, xoş gəlmişsiniz. İstərdim elə bax bu görüntülərin yanında sizinlə söhbətə başlayaq. Sabahınız xeyirli olsun, gözünüz aydın olsun. Bilirəm ki, UNESCO-nun reprezentativ siyahısına miniatür sənətinin daxil olması bütün rəssamları sevindirir, Azərbaycan rəssamlarını sevindirir. Və istərdim bu ilə bağlı olan fikirlərinizi bölüşəsiniz tamaşaçılarla. Çünki bizi izləyən gənclər də var, gənc rəssamlar da var. Və mənə elə gəlir ki, bu siyahıya alınma həmçinin onlar üçün də bir stimuldur. Mən ümumiyyətlə, mən deyərdim ki, bizim Azərbaycan təsviri sənətinə böyük bir töhfə verir, və bu Azərbaycanda, Türkiyədə, İranda və Özbekistanda bilirsiniz də bu ümumi bu şərq ölkələrindən keçib Azərbaycanda da bu məsələ mən biraz tarixə də keçərdim. Buyurun. Ümumiyyətlə bizdə bilirsiniz də Şah İsmailin vaxtında Azərbaycan dövləti ilk quruldu və o vaxtlar bu şairləri, yazıçıları o vaxt bir də rəssamları ətrafına yığdı. Bir il müddətində möhtəşəm bir Təbriz miniatür məktəbi yarandı. Bax, o dövrdə Kemaləddin Behzad, Sultan Məhəmməd, başqaları və burada o məktəb yarandı. O məktəbdə bizim təsviri sənətin əsasını qoyur. Ancaq ondan qabaq da heç 12-ci əsrdə kitablara Nizaminin əsərlərinə əl yazmalar miniatür şəkildə çəkilirdi. Ancaq ondan da qabaq Türkiyədə keramikalarda istifadə olunurdu. Yəni, bu miniatür janrı... Tarixi çox qədimə dayanır. Çox qədimə, yəni. Onlar tək, məsələn, indi bəzin deyirlər ki, miniatür ancaq kitablarda olur. Xeyr, miniatür böyük bir sənətdir. Onun inkişafı üçün, bax, bugün biz keçən ildən bu işlə məşğul olurdu, bəzi məsələlərlə mən də məşğul oldum. Və bugün çox bu zəfər günündən sonra Azərbaycan rəssamları üçün də bir bayramdır. Yəni, bu işlə məşğul olanlar var. Hələ 30-cu illərdə bizim görkəmli rəssamlarımız Salam Salamzadə, Qəzənfər Xalıqov, Əmir Hacıyev 30-cu illərdə inqilabdan sonra, sosialist inqilabından sonra insanlarda bir başqa cür oldu ki, inqilab belədir, hər şey dəyişməlidir. Və bunlar da o vaxt Azərbaycan Təbriz Miniatür Məktəbindən qürurlanaraq işlər elədi. Ancaq çox qısa müddətdə oldu. Çünki sonradan ideologiya oldu, sosialist realizmi, bunlara millətçi adı qoyub, cürbəcə şey. Ona görə bu məsələ yatdı. Ancaq 1980-ci illərdə Ulu Öndər, o vaxt Mərkəzi Komitənin birinci katibi rəssamlarla görüşəndə mən də o vaxt iştirak elədim və o vaxt bu məsələni qaldırdı ki, bizim qədim miniatür məktəbimiz var. Bizim rəssamlarımız oyla məşğul olmalıdırlar, genişlənməlidirlər. Yəni, o vaxt belə bir pozisiyonu. Sonraki vaxtı biraz vəziyyət qarışdı, özünüz görürsünüz, cəmiyyət nətər oldu. Ancaq müstəqillikdən sonra ilk dəfə biz bu miniatür sahəsində işləyən rəssamların ilk sərgisini açdıq birinci. Orada Sənan Qurbanov, Elçin Aslanov, Ədalət Bayramov, yəni bu, hansı ki, biraz bu özlərini axtarırdılar bu miniatürada, özlərini müasir miniatüranı yaratmaq istəyirlər. Çox müvəffəqəli əsərlər də oldu. Ancaq sonradan yenidən biz yeni bir sərgi açdıq, Şərqdən Şərqə, 5 nəfər. Yəni Şərqdən Şərqə, yəni qayıtmaq lazım öz sənətimizə. Ona görə burada Rasim İsmailov, gözəl xalq rəssamımız, Nüsrət Hacıyev, Altay Hacıyev xalq rəssamı, mən, sonra gənc rəssam Orxan Hüseynov, 5 dənə bu işə biz başladıq. Demək olar mı ki, indi hal-hazırda bu miniatür sənətinin üçün yeni bir mərhələ başladı? Bəli, mərhələ. Biz keçən həmişə bu işlə, əvvəla mən onu deyim ki, mənim istifai vəzifəm Rəssamlar İttifaqında miniatür və qrafika bölməsini sədriyəm. Bəli. İstədim, istəmədim bu işlə mən məşğul oluram. Özüm də ancaq ümumiyyətlə mənim yaradıcılığımda görmüşsünüz. Nağıllar var, sonra şairlər var, Nizamidən tutmuş Füzuli. Bu əsərlərə həmişə mən meyl eləmişəm. Bir də Azərbaycan xalq oyunlarına, Novruz bayramına, bunlar miniatüranın əsasıdır. Yəni, xalqa yaxındır. Ancaq o demək deyil ki, bu mövzu bir dairədə genişlənir, orada böyük səhnələr ola bilər. Yəni, bu məqsəd odur ki, biz 15-ci əsrdə, 16-cı əsrdə olan miniatürlər təkrar eləməyik. Yeni bir əsərlər yaradaq. Onlar əsas götürərək, onları təməl götürərək... Bazamız var da, bazamız var. Yəni, ona görə Azərbaycan təsviri sənət ustaları bugün də var, çox gözəl gənclər də var. Aytan Şirzada var, sonra...
başka adamlar da var, bu işle meşguldur. Ancak bir şey sistem yoktu. Yani bu siyahını bize verirsiniz bu gençleri. Biz istedik ki o gençleri de işıqlandıraq, onların eserlerini de seher çağında işıqlandıraq. Sizin sayenizde biz onlar da çok meraklı olar. Ümumiyyətlə bunu bir sistem yaratmak lazımdır. Bunun içinde ben bir iki təkliflərini de yazıram. Rəssamlar İttifaqı Nazirliyə de yazacaq, Heydər Əliyev Fonduna. Burada 2-3 təklif var. Bax, onu da mən demək istəyirəm. Burada bax, Muğam Mərkəzi var. Bəli. Böyük möhtəşəm Xalça Muzeyi var. Bəli. Və bizə indi Bakıda mənzil qərargahı olan Beynəlxalq Miniatür Mərkəzinin açılması lazımdır. Aa, ne güzel. Çünkü o əsərləri toplamaq lazımdır. O, ümumiyyətlə, təşkilat. Bilirsiniz, İran da var, Türkiyə də var. Ancaq Azərbaycan bugün özünüz görürsünüz, inkişaf edir. Mədəniyyətdə də geri qalmayaq. Əgər bunu biz indi, yəqin ki, bu fikirləri müəyyən müzakirədən olacaq. Bu Beynəlxalq Miniatür Muzeyinin açılması çox şeylər verir. Biz İrandan bura dəvət elərik. Ümumiyyətlə, ilk planımız olur ki... Dünyanın bir çox ölkələrində, yəni miniatürlə yəni, o maraqlı ancaq Azərbaycan müasir bir dövlət kimi, gənc dövlət kimi bizə yaraşar ki, bizdə beynəlxalq miniatür mərkəzi olsun. Arif Əliyev, bu qədər inkişaf. Bir də məlumatı, digər məlumatı diqqətinizə çatdıraq ki, UNESCO-da Nar Bayramı, ənənəvi Nar Festivalı və mədəniyyəti də daxil olub da və bilirəm ki, bu Nar mədəniyyəti də sizin yaradıcılığınızda öz əksini tapıb. Bax, mən bir şey deyim ki, bu Narın belə obrazı gətirməsində bizim rəssamların çox böyük rolu var. Ən birinci rolda bizim xalq rəssamımız Toğrul Nəriman bəy oldu. Hələ o cavan yaşlarından o narı bir obraza gətirib çıxartdı. Bax, o ümumiyyət ondan sonra Azərbaycan rəssamları çox narlar. İndi o nar bir simvolu dönür. Bayramlar keçirilir, Göyçayda bilirsiniz. Bir simvolu kimi istifadə olur. Yəni bizim dövlətin simvolu kimi. Hı-hı. Çox yerlərdə görürsünüz, Avropa oyunlarında da oldu simvolu. Yəni bu, o da öz məntiqi yerini tapdı. Yəni bunlar hamısı Azərbaycanın nətər gördüyü işlərdir də, mənəviyyatıdır da. Ona görə mən hesab edirəm ki, bu məsələlər artacaq. Bizdə yeni gənclər var, gənclərin də sərgilərini açmaq. Sonra son nöqtədə hesab edirəm ki, bu sərgi UNESCO-nun qərargahında sərgi salonları var. Bəli. Orada cürbəcür sərgilər var. Ona görə axıncı ədəbimiz olsun ki, bu işləri yığıb orada göstərək. Bax, bu fikirlərlə... Çünki siyahıya alınıbsa artıq düşünürəm ki, sərgidə yəqin indi biraz işləmək lazımdır. Təbii. Təbii ki, dünyada baş verən könül bu pandemiyada nəzərə alırıq ki, hal-hazırda bir çox sərgilər, tədbirlər təxirə salınır. Amma onlayn şəkildə keçirilməkdədir. Onlayn şəkildə tədbirlər keçirilməkdədir və mən inanıram ki, əgər biz bu reprezentativ siyahıya daxil olduqsa, bu deməkdir ki, bunun gələcəyi də var, gələcəkdə yeni-yeni layihələr də var. Elə demək olar. Sərgi də düşünürük ki, çox da gec olmaz, amma bir məsələ də maraqlıdır. Biz hər zaman hətta bu suallarımızda da peşəkarlardan danışdıq, hətta gənclərin də peşəkarlarından, amma yeni başlayanlar da ola bilər, bizi izləyənlər, sizdən bir motivasiya edici sözlər eşitmək istəyənlər və bir məsələ də var ki, miniatür rəsimlərdə hər zaman qeyd olunur ki, xəttatlıq da biraz lazımdır, çünki orada rəsimlərin əsərləri yerlər var da, qollar çox var. Xəttatlıq var orada. Bəli. Orada rəsimlərin çəkilişi var, rəng ahəngliyi var, kompozisiyanın mürəkkəbliyi var, bir müstəvin üzərində. Orada çox şey. İndi hər rəssamın öz istedadına görə ondan istifadə eləyə bilər. O bizim bazamızdır. Bəli. Ancaq mən də bilirəm ki, müəyyən vaxt keçəcək, yeni müasir miniatürlər yaranacaq. O miniatürlər də həm Bakıda, həm İranda, Türkiyədə, Özbəkistanda görüşəcək. Ya da bizim baxdığımıza düşən, nətərdim, bu çox böyük bayramını mən sevindirəm. Həmkarlarıma da bir nətərdirəm ki, bir həvəs gələcək, həvəs gələcək. Və hazırda biz görürük ki, tarixi məqamlarla bağlı miniatürlər təqdim olunur və belə bir sual yarandı məndə ki, könlüm bu sualının ardınca ki, bizim bu zəfərimiz, qələbəmiz, miniatür əsərlərdə öz əksini tapa biləcəkmi? Tapacaq, tapacaq. Bax, indi mən görürəm, bu gənc rəssam Orxan Hüseynovun işləridir. O da həmin miniatür istifadə eləyərək. Biz Orxan Hüseynovu da görmək istəyirik. Orxan Hüseynovla bərabər digər gənc istedadları da görmək istəyirik. Var, gənclər çoxdur. Biz onlarla indi redaktorumuzla hal-hazırda sizinlə əlaqə saxlayacaq. Çünki onlara təbliğat çox lazımdır. Bəli. Həm əsərlərinə görə, həm də insanlar tanımalıdır. Bəli. Tək Arif Hüseynovla o buçdan qutarmır ki, Azərbaycan təsviri sənəti. Onun gələcəyi var. Biz də hazır işləyik gələcəyə yeni rəssamlar gəlsin. Azərbaycan sənəti daha da dünya səviyyəsinə çıxsın. Mən istərdim ki, bax, bu görüntüləri bir də təqdim eləyək. Şuşa ilə bağlı olan miniatürləri bir də təqdim eləsin rejissorlarımız monitordan və Arif müəllim bir balaca bizə bu görüntülərlə bağlı məlumatı da təqdim etsin. Bax, bu Orxan Hüseynovun Şərq bazarıdır, İçəri şəhərdə. Aha.
İçeri şəhərdə əvvəlki vaxtlardır. O da tarixi çox sevir. Bax orada indi orada heykəllər var bilirsiniz. Ancaq o onun canlı vaxtı nələr olub bu bazarda öz fantaziyası ilə oxumağı ilə belə bərar. Ona görə ancaq bu miniatür stilində də demək olar, ancaq ondan istifadə olunur. İstifadə olunur. Ondan istifadə. O demək deyil, onu təkrar eləmək heç kəsə lazım deyil. Çünki onu yaxşısını çəkiblər. Bax bu bu Şuşadır. Bu Şuşadır. Bax çox maraqlı işdir. Bu əsər Parisdə Azərbaycan evində nümayiş olunur. Neçə illərdir? Hə. Bu da Şuşanın yaxşı vaxtlarıdır. Görürsünüz bu musiqiçilər o vaxtda bu kimin əsəridir? Orxan Hüseyn. Orxan Hüseyn. Şuşanın o yaxşı vaxtlarıdır. Göz xarı bülbülü orada var. Sonra burada iş bütün bilirsiniz de xarici gedənlər. Bəli. Hələ o Monsieur Jordan yadınıza salın maşınlar. Bunlar da yəni bu qəhrəmanlardır. O dövrün qəhrəmanlarıdır. Ona görə yəni hər rəssamın öz istedadına görə ondan istifadə edə bilər. O böyük bir bulaqdır. Biz məsələn Muğam indi görürsünüz necə cür bəli oxuyurlar. Düzdür? Bəli. Alim müəllim bir başqa cür oxuyur. Bəli. Başqaları bir cür. Yəni bu nə qədər olsa geniş olsa o daha da maraqlı. Harif müəllim, biz sizə təşəkkür bildiririk ki, gəldiniz. Bugün bizimlə bərabər suallarımızı cavablandırdınız və bu ilə bərabər həmçinin bizə gənc miniatür istedadlar, miniatürçü, rəssam istedadlar barədə məlumat verdiniz. Biz onları növbəti verilişlərdə görmək istəyirik. Çünki onların əl işlərini də elə imkan olarsa, lap buradan studiyamızdan canlı olaraq da tamaşaçılara təqdim edək. Onlar öz fikirlərini bölüşsünlər bizimlə. Çox sağ olun ki, sizin kimi sənətkarlarımız da ömrünü, həyatını rəssamlıq sənətinə, miniatür sənətinə həsr eləmiş insanlar da gənclərə dəstək olurlar. Onlar da bu ideyanı, bu fikri formalaşdırırlar və belə bir həvəs yaradırlar. Buna görə sizə Arif müəllim sonsuz təşəkkür bildiririk. Çox sağ olun. Siz... Bizim borcumuzdur. Borcumuz Azərbaycan təsvir sənətinin sabahını yetişdirən insanlar, təbliğ edən sənətkarlar yetişdirir. Bizi yetişdiriblər, biz də gərək yetişdirək. Nə gözəl, çox təşəkkür edirik. Minnətdarıq, xatırladaq ki, qonağımız xalq rəssamı Arif Hüseynovdur, bizim dəyərli sənətkarımızdır. Çox sağ olun, gəldiniz, minnətdarıq. Gələn görüşlərə. Təşəkkürlərimizi. Növbəti uğurlarda görüşmək ümidi ilə. Və əziz tamaşaçılarımız hal-hazırda biz səhər çağını davam etdiririk. Biz əlbəttə ki, bu UNESCO-nun